Kazan cəmaatı, bura qamışıq yaylağıdır. Qamışıq yaylağıdır. Bura Fermanın damlarıdır, görürsünüz. Bura Müseyv rəhmətli düşürdü xəlicir. Yolun altına Hüseyin kişi rəhmətli, bizi kişi də biz, bizim ailə düşürdü. Bu da qamışıqın içindən axan çaydır. Ora Gərayın dərəsidir, bura Kazan çandır, basın. Buradan da Boğaz Kideylə gələn yoldur. Uşaqlar, bu yolda, bu da qayalar qara qayadır. Bu yolda az tutaqdır. Yaşadın hərbistən soruq da, sən hərbistən hansı tərəfə olur? Əşad mənim.